Assalamu alaykum. Mən Rumaysa Saydekrem. Norvegiyanın Bergen şəhərdə tuğulub östüm. Bu yıl 13 yaşqa kırdım. Mənə kiçigimdən tartıbla ata anam vətənpərvərliknin, millətpərvərliknin və müstəqil buluşunun mühim ikənlikini ügətdi. Bunun üçün ata anamğa çin dilimdən rəhmət etmə. Mən bugün sizlərə Bosniya qurğuçusu İzzət Aliya Bigovicnin ünlük nutqını sözləb birmən. Mən bir müstəqil Bosniya Cumhuriyeti quruş üçün tınıçlıq şuarlarınla əməs hayatımını mı qurban qılışqa təyyar boldum. Mən hər giz tınıçlıq üçün igilik hüquqdan vazgeçməymən. Yaxşı insan bolmay turub, yaxşı musulman bulalmaymız. Amma dövlət quruşqa irişəlmisək, nə yaxşılıq, nə insanlıq, nə musulmanlıq həmmisi yox buludu. Bir sözni hərgiz isimlardan çıxarmanlar. Dövlətinin qançilik mühim ikənlikini həmmimiz tonub yetmikimiz lazım. Dövlətsiz bir millət leyləb qalıdı, şamalda sorulub tügeydu. Köz aldımızda dövlət quruşdun mu mühim vəzipi yox. Dövlət quruş məngülük musulmanlıqdır. O bir zeytun darıxıdır. Özünün cennetigə köngül bölüb, əvlatlarga zimin təyyarlaşının, ğimini kılmıqanlarının musulmanlıqı özünün ölümü bilən tügeydu. Ular jılda bir qurup tügeydiğen saman qolluq ösümlüklərdir. Dövlət quruş üçün qurban boluşqa təyyarlanğan bir nəsil hər qaçan küçüdün artıq mive bir ələydi. İzzət Aliya Bigovic, Bosniya qurğuçisi. Yuqurda dəb ötkəndək, dövlətsiz bir millət leyləb qalıdı, şamalda sorulub tügeydi. Şununqa oxşaşla, dövlətsiz uyğur, uyğursuz dövlət bolmaydı. Rumaysa Seydikrem, rəhmət.